Bakı şəhərində 23 yaşlar arasında, gənclər arasında Respublika çempionatı keçirildi. Yarışlar çox möhtəşəm, yüksək səviyyədə gedir. Son 2 ildə artıq federasiyada dəyişiklik edəndən sonra regionlardan gələn komandalara bir vasitə birbaşa federasiyanın rəhbəri tərəfindən köməklik olunur. Yəni, əvvəllər maliyyə cəhətdən biraz çətinlik olurdu. Region müəllimləri, region uşaqları qalmağa biraz çətinlik yaranır. Bugünkü gündə federasiyanın prezidenti rəhbərlərinə, başda Rövnəq müəllim olmaqla böyük dərin təşəkkürümü bildirəm regionların adına, region məhkilərinin adına. Və son vaxtlar Azərbaycan milli komandasının yeni uğurları, Avropa çempionatında yeni medalları, son İslam oyunları keçirdi ölkəmizdə, cüdoçularımızın parlaq qələbələri sözsüz ki, cüdonun populyarlığına və cüdoya yeni uşaq axımı, yeni idmançı patokuna böyük kömək dəymişdir. Cüdomuzun rəhbərliyi yenidən təyin olunandan sonra cüdo idman növündə gedən inkişaf göz qabağındadır. Bütün bölgələrimizdə cüdo inkişaf elədiyi kimi bizim İsmailda da cüdo inkişaf eləyir və buna görə də Azərbaycan Cüdo Federasiyasının rəhbərliyinə Şimal bölgəsi, Şimal zonası adından bütün cüdoçular adına minnətdarlığımızı bildiririk. Çünki bu günləri bütün şərait yaradılır idmançılarımıza. Bugünkü yarışda biz də 3 medal idmançılarımız qazandı və İsmailları, Azərbaycan xalqını sevindirir və inanırıq ki, növbəti yarışlarda da üç rəngli bayrağımızı qaldırıb birbirimizi səsləndirəcəklər. Azərbaycanda son illər cüdonun inkişafı göz qabağındadır. Cüdoçularınızın Avropa və dünya çempionatlarındakı uğurları, ölkənizdə təşkil olunan beynəlxalq səviyyəli yarışlar bunları deməyə imkan verir. Biz də öz növbəmizdə bu amilləri nəzərə alaraq təlim məşq toplanışını məhz Azərbaycanda keçirməyə qərar aldıq. Fürsətdən istifadə edərək bugün keçirilən Azərbaycan birinciliyini canlı izləyirik. Yarış çox yüksək səviyyədə beynəlxalq standartlara uyğun təşkil olunub. Bu bir daha göstərir ki, təlim məşq toplanışı üçün seçimimiz doğrudur. Azərbaycan Cüdo Federasiyasına gələcək işlərində uğurlar arzulayıram. Sən kilogram çəki dərəcəsində Azərbaycan çempionu oldum. Bizim yəni belə yaxşı yüksək iştirak eləməyimiz yarışlarda federasiyanın çox güclü işinə bağlıdır. Təlim məşqlər, yarışlar xarici ölkələrdə yəni bizim inkişafımıza çox kömək olur. Onlara da çox sağlamı bildirmək istəyirəm. Bugün də Azərbaycan çempionu oldum. Artıq 6-cı dəfədir Azərbaycan çempionu oldum. Buna görə də sevinirəm. Qarşıdan gələn yarışlarda da Azərbaycanı layiqincə təmsil eləməyə inşallah yəni planlaşdırırıq. Hamısı belə çətin oldu, rəqiblərimiz idi hamısı. Bir də güclü zəif yoxdur, ona görə şükür olsun, gəldi çempion olduq. Bütün görüşlər çətindir. Sadəcə sənin psixologiyadan, yəni necə hazırlıq edirsənsə, ondan asılıdır çox şey. Hazırlıqlar yəni heç vaxt yüngül olmur. Sadəcə olaraq bir dənə mənim üçün çəki salmaq idi. Onun da öhdəsindən gəldim. Güləşdim. Mən çəkimi tədə dəyişmişəm. Əvvəllər 100 kilo kimi güləşirdim, mən 100 kilo ağır güləşirəm. Sözsüz ki, beynəlxalq güləşirəm çox çətin olur. Məndən 40, 50, 60 kilo ağır idmançılarla güləşdim. Finalda da gürcü rəqibimi vurdum.